kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam dostlar, Trigger Interceptor kanalına xoş gəlmişsiniz. Oynadığımız oyun adı Killing... Nə dedim ya, biletinə? Oynadığımız oyunun adı Killing Floor 2, mən isə Trigger Interceptor-dan bilmirəm, ikinci dəfə dedim, elə yaxşı. Nəysə, sizə söz verdiyim kimi hər klasdan bir dəfə oyun oynayıb bir dənə video paylaşacağım. Qısa-qısa videolar olacaq, çünki qısa roundlar oynayırıq. Bugün oynadığımız isə Berserker idi. Berserkerin əsas silahı yaxın döyüş silahıdır. İkinci tapancadır, üçüncü yenə yaxın döyüş silahıdır, dördüncü isə granatdır gördüyünüz kimi. Və burada level artıqca skilllər açılır. Mən isə heç bir skill açmamışam, çünki mən Berserkerlə demək olar ki, heç oynamamışam. Nədir? Heç bir şey. Birinci levelam deyə plus bir dam şey verir, gücümə, vurduğum gücə plus bir verir. Night vision capability nədir? Ha, gecə görünüş imkanı. Gözə görək. Əslində bunu bilmirdim. Tak, bu bir, bu tapança, okey. 3, hə, bundan 2 dənədir. Yaxşı. Al al lapatkanı, ay belə s**dı məndən əvvəl. Tak, lapatka ilə adam öldürməyə çalışırıq. Daha doğrusu zombi. Götünə. Ha, elə bilim bizimki də o yer yəni, deyirəm bunu. Uhu! Onu ötür elədi, nə? Gözdə. Deməli, burada bilirsiniz, qapıları falan bağlamaq olur. Hə, bilmirsiniz, indi bilin. Deyəniyə, başa çıməm, bu lapat. Yaxşı, ola bilə. İndi qızın əlindən, qız mənə qoymayacaq, bax kimisə öldürüm. Zombilər aradadır, bax, bir şey ümumiyyətlə. Yaxşı ki, qız getdi, bax, bizə saxladı bunları hamısını. Daha, ala qolunun altından bir dənə. Ölmədin sən. Başından. Getdik, başqa, zombilər arada var, başqa. Zombi. Ota, hara getdiniz, buradayım, hə. O it də bu, sənül itdi, yarı it idi, tüklü idi, qıllı idi. İt oxşuyurdu özdə, az danış. Bu arada oyunda bu dəqiqə event gedir, event nə eventidir, tap görün, Halloween eventidir. Yəni bu dəqiqə hamısı Halloween paltarı giyinib zombilərin. Mən isə hələ də zombi axtarıram və orada 7-ci level Berserk qırıl qoy mən öldürüm zombiləri. Arda susuyə, zombilər ardadır. Bu birinci zəfət komanda ilə oynayır. Hanı zombilər? Bu, vəbşə birinci dəfə də oynayır deyəsən, gedir xeyər maqazini qırır. Qırmaq istəyir, daha doğrusu cəhd eləyir qırmağa. Və hamı zombi axtarır, 4 dənə zombi qalıb, 4 dənə zombi qalıb. Və hamı 2 dənə zombini axtarır. Bax, biri ptana. Bir də ptana. Yaxşı, yaxşı, uf. Daha güclü silah lazımdır, gözləyin. Deməli, oyunda yuxarıda sağ, sol tərəfdə görürsünüz, zaman var, yəni fasilə, bir dəqiqəli fasilə və neçə nəfər qalıb və hansı dalğadır. Zombilərin gəlişi dalğalara bölünür, yəni bir dalğa ərzində müəyyən sayda zombi olur, onları məhv edirik, dalğa tamamlanır. 4 dalğadan sonra 5-ci dalğa, yəni 5-ci boss olur sonuncu. Və Berserkerin silahı katananı almalıyıq nağdı, vəssalam, başqa heç bir şey pulunuz çatmır. Nəysə. Gözlə, yox, satmaq istəyirəm, lapatka mənə heç lazım deyil. Lapatka qırılsın, lapatka lazım deyil. Bu nədir? Hə. Z-yi doldurmağa, deməli, pulumuz çatmadı. Yaxşı, bir dənə katana ilə yola verərik. Bir robotdur. Robotla oynamaq olur. Yoxsa skindir o. Deyəsən skindir. Skin. Və bilirsiniz, burada qapıları svarkalamaq olur. Burası hələ ki, qapı tapamıram svarkalamağa. Tak, komanda da neçə nəfəri? 6 nəfər olur komandada. Daha az da ola bilir, daha çox da ola bilir o heç. Mezami şeydir, mənim dostum demək deyil.
Hara gedirəm? Bilmirəm. Nədəsə elə gəldi ki, bu Berserker işi bilir. Bura görürsüz, mumya paltarı geyinib zombi şeyə görə. Va, padajdi druq, gözlə. Так. Уху, папат, хошум гәлде. Йоп, кыз пис дейлсен. Катана даха тез өлдірір, йоқса мен үжі даха дез вұрам. Ба, бұрдан гәлін де гәлілер. Башка, гә бұра. Ала. Өлдің, хә, әлі бүдім тезден чықтар. Так. Mən də deyirəm, bundan haradan gəlir. Vaxtında point blank oynasaydım, indi bu dəqiqə profesional idim bıçaqlaşmada. Belə eləməzdim də, yəni noob kimi. Davay, öldür qızı, qız çox... Ay sal. Çox belə şey cəsinə çıxdı, pis cəsindən də bilirəm, öldür qızı, amma o mənə də demirdim də, təbii ki. Doğru bunda. Başqa zombi. Başqa 14 dənə zombi qaldı. Başqa 7 dənəsi qaldı. Sonra 5 dənə. 5 dənə zombi qaldı. 2 dənə qaldı. Sonra baxmadan 5 dənə deyirəm, o da hardadır o 2 dənəsi. Bir dənəsi qaldı, vəsio. Getdik. Nə qədər pulumuz var? 1115. Yaxşı, 1115. Fuh, ölmədim, hə. 1115. Nə almaq olar 1115-ə? Gidək görək, nə almaq olur. Canımız 100, zirəhimiz 20. Deməli, zirəhi ancaq doldurmaq lazım olacaq. Deməli, daha az xərcimiz var özümüzü təmin eləməyə. Aha, qoşa tapancanı almalıyıq təbii ki, Battle Axe, döyüş şey ondan. Onda başa düşdünüz. Bunu satsam 600-ə, ala bilərəm burdan nəsə, təbii ki, ala bilərəm. Tak, mənə ləzzət elə daha bu, bu da qəşəkdir. Hansın damaj daha çoxdur? Bunun ammosu var. Katana daha güldü, yoxsa bu? Blə! Bunu seçirəm, təbii ki onu seçirəm. Qalan da hər şey doldur. Of, qılınca bax, qılınc deyirəm sağa, qılınca bax. Lüboy zombinin götünə sox, cırıq-cırıq olacaq. Gəl, getdik. Oy, bağışlayın, əlim dəydi. Kimdən özür istəyirəm, gəl, məni işdirlər. Oh! Hoba, hoba, tema tutdum, tema tapdım. Da, hara geçsən? Ha. Gəbrə. Amıqlar bolə. Ala, sox götün, ala. Oho, gördünüz onu? Ala, sox götün, ala. Tema da bu, bu düyməsi. Oho, gəbrə. Bir şey deyim sizə, bu katana bunun yanında pox yiyir, haa. Buna baxın bir dənə siz. Yaxşı, qusma, haa. Davay, sox qarnına sox bunu. Heç nə görmürə. Oha, oh, toyoq gəldi, gözləyin. Nuggets gəldi. Daha nə, bunun zirəhi var, nədir bu? Qırılın belə. Təbii vurmağını gördünüz onun. Keçdi tapancaya bilə. Başına. Yaxşı, sakitləş. Canım öldüm, öldüm, canını doldur. Oy, sənin ananı s***. Sizə demişdim də, sizi küncə sıxdılarsa, vəsio. Mən küncə sıxdılar, tək idim. Çox idilər. Vakşə nə baş verir ki? Bir dənə mən ölmüşəm, bir dənə mənəm noob kimi ölən.
Bilirsiniz oyunda nə pisdir? Öldünsə bütün silahların gedir, yəni o babat qılıncımız gedir bizə. Bir nəfər oyundan çıxdı. Kimincə maması çağırdı yəqin. Çıxmağa əlbəttə ki bizə ləzzət xeyir eləmir. Heç xeyir eləmir. Bəlkə maddi baxımdan xeyir eləyir, amma yenə lapatka ilə başladıq içiniz. Sabunlayım. Watch out for those spinning mallets. One hit from that can send you to your maker. Qız arxa fonda nəsə danışdıq, almadıq. Oh, bundan gözdə. Bunu sataq, bu bizə lazım deyil. Bunu alaq yenidən, qoşa tapancanda. Nə yaxşı, necə pulum çatdı hər şeyə. Və bu bizim qılıncımız, qoşa tapancalar. Başqa nəyimiz var? Can dolduran da heç. Orada da güllə var, gedək güllə də götürək, yaxşı. İki götürməyəcək əlbəttə ki. Oh, fanarımız da var imiş. Oo, heç xoşuma gəlmədi o səsi, heç xoşuma gəlmədi. Dayan, vuramıram, başa düşsünüz, vuramıram. Mənim deyil yaxın silahlar, biz siz məcbur oynayıram bu bölümü. Məcbur yaxın silahlarla oynayıram ki, klası görəsiz. Yəni, sırazı mən noob deyiləm də. Bax, bax, bax. Qumbara indi partladı hələ. Uy da başı zadına bax, onun başına baxın. Ay başı olub elə bil. Yandım, yandım ana, yandım Öpürəm, sağalt mən, öpürəm səni. Botdu nədir o? Bot oxşuyur. Yox, yaxın silahlar mənlik deyil. Gördünüz onun başına dak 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 dak. Başı tikələrə ayrılır. Bax, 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 bax başına bunu. Sizin nə eləmək istəyirəm? Ayda öldücə. Tamam, sən nəsən vəbşə, sən kimsən burada? Of, uçdu göyə. Kömək eləyək qaqaşa. Qaqaşa təhliyiblər yoxsa. Əslində elə də təhləmiblər, əlindəki silaha baxsan yəni. Heç təhləmişə oxşamır. Pits, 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 pits bunları. Arxa fonda ola bilər ki, mouse tiklərinə görə belə narahatçılıq keçirəsi. Tıx, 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 beyninizə işləyər əslində. Üzürü sayın da, yəni bu oyun elədir. Daha doğrusu mən elə oynayıram. Tak, 30 dənə gülləmiz var. Başına, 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 başına. Və mənim canım yenə şey oldu. Bizim özümüzə kömək lazım bir dəqiqə. Bu nədir? Bu nə? Bu nə quruşqa üstümüzə gəlir? Getdi quruşqa. Tak. Başqa. Başqa bu nədir? Yaxşı şey oxşuyur amma bizlik deyil o. Gülləm qutarıb burada. Deməli ancaq bununla. 3 dənəsi qalıb, 2 dənəsi qalıb. Biri oteya, o başda görürsünüz, ote işarəsi var, ote orada başda. İlişib qalıb gələmir deyəsən. Yəni gedilər öldürmək onu. Bunları gülləni tez yığaq biz. Ay belə. Qırıl, öl. Getdik. Digər oyunlara nisbətən, güllü oyunlarına, burada daha asandır preçer tutmaq. Bilmirəm niyə, ya mənəm elə gəlir. Oh, lapatka tapdıq, lapatkanı aparıq sataq. Burada daha asandır preçel tutmaq. Düzdür, yəni preçelin nöqtəsi yoxdur gördüyünüz kimi. Yəni preçelsiz oynayırıq, yəni ancaq belədir preçel. Amma oyun belə nisbətən rahatdır. Tak, bunu sataq. Lapatkanı da sataq. Bax, bu var, bu ya bu, ya bu, ya bu. Hansını alaq? Tak, bu yaxşıdır, yoxsa bu yaxşıdır. Bu yaxşıdır, bu. Xoşuma gəldi. Tak. Canımızı dolduraq. Alaq da bunu. Hər ehtimala qarşı. Götür. Bax. Tak, indi yekə boss gəlir. Sən kimsən? Doktor Hans Walter Şəbəstun. Deməli bu Şəbəstunu öldürməliyik. Bax gördünüz? Aaa, şey eləyibdir oranı. Svarkalıyıb.
Amma karda danışır, həbtən oradadır. Tak. Tak, başa düşmədim, biz nə eləməliyik bunu? Aha, indi... İndi sənin arxanca mən qaçmalıyam, dalba yox. Bula, gəl bura, ala, ayağın altına qumbara, o bula. Fırran qoy bir tərəfinə də qoyum, fırran qoy bir tərəfinə də qoyum. Fırran, ay barmağın ala, içinə barmaq ala. Canı atır. İçinə barmağım, öl. Bu belindəkini vurmaq lazımdır, mənə elə gəlir. Görsün, belindəkini vuranda yaxşı şeylər olur. Ara yoxuldu, hə? Vəh, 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 haradasan? Vəh, buradaymış hə. Qoy başına, qoy belindən, qoy bir dənə də belindən. Of, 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 nə qoydum, of, nə qoydum. Ölə, dur, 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 məktə vaxt gəldi, dur. Allah, bir dənə də, Allah, bir dənə də. Oy, bilə, öldüm, hə? Ay, bilə, yaxşı gedirdi, Yaxşı gedirdi, fikir vermədim, canım nətər azaldı. Həm də ki, nəsə, belə riski, Ağardı, bilmirəm, boş açamadım, öldü belə riski. Aha, qumbaralar atdı hər yerə. Deməli, yəqin bu qumbaralar öldüm mən. Canı olsa çut-çutdur, acınız qalıb, sonuncu bossdur. Ölməyim çox da şey deyil, mənası yoxdur, ölüb ölməməyin. Və qalib gəldik. Bu bossu da öldürməmişdim. İlk dəfə də öldürdük. Cırıq-cırıq oldu qaqaş. Yəni qaqaş dedik, o boss. Pasyak, nə biləm, şəbəstun. So. Yaxşı. Deməli dostlar, Berserker oynayırdıq, yəni Berserker adından oynayırdıq. Killing Floor 2 oyununu oynayırdıq. Və növbəti bölümdə növbəti klası inzələyəcəyik. Mən isə Triginta Septim. Videonu izlədiyiniz üçün təşəkkürlər. Like eləməyi unutmayın. Arada da bir ikisindən şərh eləyin orada. Çıx belə əziyyətə salmayın özünüzü. Arada bir dənə zəb. Sağ olun dostlar, növbəti videolarda görüşənə dək.